Reuters istinadən xəbər veririk ki, Apple şirkəti 2024-cü ildə sıçrayışlı batareyaların texnologiyası ilə təchiz edilmiş sərnişin avtomobili istehsal etmək niyyətindədir. Agentliyin məlumatına əsasən şirkət hələ 2014-cü ildə Proyekt Titan kimi məşhur layihəsi çərçivəsində öz avtomobilini hazırlamaqla məşğul olmağa başlayıb. Şirkət həmin vaxtdan bu sahədə əhəmiyyətli dərəcədə irəliləyib və indi öz müştəriləri üçün avtomobil yaratmaq niyyətindədir. Apple planlarını hələ rəsmi açıqlamayıb. Qeyd edilir ki, Apple strategiyası batareyaların yeni növünü indiki qiymətləri azaltmaqdan ibarətdir. Mənbələrdən biri agentliyə bildirib ki, şirkət texnologiyaların növbəti səviyyəsini nümayiş etdirməyə hazırlaşır. Siz necə ki, ilk dəfə iPhone-u gördünüz? O müqayisə edib. Güman edilir ki, konveyerin işə salınmasından sonra şirkətin zavodu ildə 100 mindən çox elektrik avtomobil, elektromobil istehsal edəcək.